Xankəndi şəhərində ermənilərin mülki obyektlərdə gizlətdiyi silah-sursatın tapılması istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyindən verilən xəbərə görə, polis əməkdaşlarının keçirdikləri tədbirlərlə martın 27-sindən aprelin 1-inədək Xankəndi şəhəri ərazisindən ümumilikdə 18 avtomat silahı, 3 tapança, 1 pulemyot, 3 tüfəng, 29 qumbara, 6 tank əleyhinə qumbara atan, 4 mina, 2 qumbara atan, 33 alışdırıcı, 153 patron darağı, 17562 ədəd müxtəlif çaplı patron və digər sursatlar aşkar olunaraq götürülüb. Əməliyyatların keçirildiyi ünvanlar arasında orta məktəblər də var. Görünən odur ki, ermənilər məktəbləri də silah anbarına çevirib və bir sıra tələlər qurub. Belə ki, təhsil ocaqlarından birinin akt zalındakı fortepianonun içərisinə əl qumbarası qoyulub. Düşmən bu üsulla da piano ifa olunacağı təqdirdə partlayış olmasını planlaşdırıb. Lakin polis əməkdaşlarının tədbirləri nəticəsində ermənilərin qurduğu tələ zərərsizləşdirilib.